Mən tam aydın görürəm ki, təxminən bu verilişdən sonra bütün YouTube, bütün başqa bir sosial şəbəkələr, Fəxrəddin Mənəfovun nə vaxtsa ittifaqda dediyi o sözləri çıxardacaqlar və s. qoyacaqlar. Deyəcəklər ki, artıq nə oldu ki, Fəxrəddin, sən indi mövqeyini danışdın. Mən o olaylara indi cavab vermək istəyirəm. Yalnız və yalnız bir mövqeydə mənim xalqımdan narazılığım ola bilər. Mənim hansısa qüsurlarına qarşı ola bilərəm. Amma mənim xalqım haqqında kimsə dışarıdan nəsə desə, inanın ki, boğazını üzməyə hazıram. Heç vaxt bununla razılaşa bilmərəm. Bu mənim mövqeyimdir. Bugün sabah erkəndən artıq bütün gecəni mən o əsəbdən sonra yığdım. Deməli, belə deyək də, faktiki olaraq, fiziki olaraq mən o qurumdan çoxdan əlaqədə deyiləm. Söhbət kinematografçılar ittifaqından gedir. Hansı ki, sədri Rüstəm İbrahim bəy. Bəli. O qurumdan. İndi o qurumun belə deyək, icraçısı, ondan sonra necə deyək, onun üzərində rəsmi nümayəndəsidir. Mən bugün zəng elədim o adama və çox təkidlə ona dedim ki, xahiş edirəm, onsuz da fiziki olaraq, defakto mən orada yoxam, deyirə məni oradan xaric edin və mən o qurumda iştirak eləmək artıq indən belə fikrimdə deyiləm.